Sentyabrın 23-də Azərbaycan Respublikasının Almaniya Federativ Respublikasındakı səfirliyinin UNESCO üzrə Azərbaycan Respublikasının Milli Komissiyasının və Berlin Humboldt Universitetindəki Azərbaycan Tarixi Kafedrasının təşkilatçılığı ilə Böyük Azərbaycan şairi və mütəfəkkiri İmadəddin Nəsiminin 650 illik yubileyinə həsr olunmuş elmi praktik konferans təşkil edilib. Azərbaycanın Almaniyadakı səfiri Ramin Həsənov klassik Azərbaycan poeziyasının görkəmli nümayəndələrindən olan Nəsiminin yaradıcılığına nəzər yetirib, onun həyat və yaradıcılığından danışıb. Azərbaycan Respublikası prezidenti tərəfindən Böyük Azərbaycan şairi İmadəddin Nəsiminin 650 illik yubileyinin qeyd edilməsi haqqında sərəncamın imzalandığını qeyd edən səfir, eyni zamanda dövlətimizin başçısının digər sərəncamı ilə 2019-cu ilin ölkəmizdə Nəsimi ilə elan olunduğunu bildirib. UNESCO üzrə Azərbaycan Respublikasının Milli Komissiyasının baş katibi səfir Elnur Sultanov çıxış edərək İmadəddin Nəsimi yaradıcılığının Azərbaycan ədəbiyyatı üçün əhəmiyyətindən danışıb. O vurğulayıb ki, Nəsimin əsərləri Azərbaycan ədəbiyyatı ilə yanaşı dünya ədəbiyyatında da mühüm yer tutur. Ümummilli lider Heydər Əliyevin təşəbbüsü ilə Nəsimin 600 illik yubileyi UNESCO-nun görkəmli şəxsiyyətlərin və əlamətdar hadisələrin yubileyləri siyahısına daxil olunub və beynəlxalq miqyasda qeyd edilib. Heydər Əliyev Fondunun vitse-prezidenti Leyla Əliyevanın təşəbbüsü ilə 2018-ci ildən etibarən keçirilən Nəsimi Poeziya İncəsənət və Mənəviyyat Festivalının əhəmiyyətindən danışan Elnur Sultanov, 25 illiyi tamam olan UNESCO üzrə Azərbaycan Respublikasının Milli Komissiyasının fəaliyyəti istiqamətləri və ölkəmizin bu qurumlarla sıx əməkdaşlığı haqqında məlumat verib. Vurğulanıb ki, bu əməkdaşlığın inkişafında Azərbaycan Respublikasının birinci vitse-prezidenti Mehriban Əliyevanın müstəsna xidmətləri var. Konfransda geniş məruzə ilə çıxış edən Gessen və Berlin Azad Universitetlərinin dosenti Nəsimişünas Mikhail Reinhard Hess Nəsimi yaradıcılığının araşdırılmasından, onun əsərlərinin digər dillərə, o cümlədən alman dilinə tərcüməsindən söz açıb. Aygün Həsənova, Vüqar Seyidov, Əfqan Polatlı, Azərtac, Berlin. Gövnü məkandır ayətim, zati dürür bidayətim, sən bu nişanla bil məni, bil ki, nişana sığmazam.